Respublika ərazisinin 93 faizinin təbii qazla təmin edilməsinə baxmayaraq, bu gün məyə qazdan istifadə edənlər də az deyil. Bunun səbəbi isə qiymət baxımından məyə qazın daha ucuz olmasıdır. Adətən çay evlərində, dönerxana, kafe kimi ictimai yaşayış obyektlərində qaz balonlarından istifadə edilir. Baxmayaraq ki, təhlükəsizliyə əməl olunmadığıda ağır fəcialara səbəb ola bilər. Qaz balonları harda saxlanılır sizdə? Əlbəttə sərin yerlərdə saxlanılır. Baqışdan keçilirmi? Kimsə gəlib baxırmı ümiyyətlə? Əlbəttə əlbəttə keçilir. İldə bir dəfə, 3 dəfə, 2 dəfə, nə vaxt lazımdır. Nə vaxt şübhəli olanda bilirik də. Qaz ziyan dey icazə yoxdur ona. Tokla. Qazdan ümiyyətlə istifadə etmir. İcazə verilmir. Əsasənki bu yaşayış yerinin altında heç bir qatı icazə verilmir. Belə tək yerlərdə bilmirəm, şah, şahsdən bizə icazə verilmirdi. Yəni ki, qaz bolandan istifadə etmək partdaşıq görə İnsan sağlamlığına ziyan vurduğuna görə istifadə eləmişisiniz? Yox, yox eləməmişəm. Bizə toxlandı. Əslində hazırki təhlükəsizlik qaydalarına görə kommersiya obyektlərində təbii qazın istifadəsi qadağandır. Mavi qazdan istifadə edən obyektlərdə balonlar cihazla şlanqla birləşdirilməli və uzunluğu 10 metrdən artıq olmamalıdır. Aziz əmləklərdə ictimai yaşama müəssisələrində istifadəsi nəzərdə tutulmuyor. Biz qeyri qaz balonunu e, belə deyək, insanlar öz şəxsi istifadəsinə olan maşında istədiyi bir şəkildə daşıyırlar, istədiyi bir şəkildə gətirib evdə saxlayırlar. Təbii ki, bu yol verilmir. Bunun daşınması xüsusi qaydada həyata keçirilməlidir. Bunun saxlanması xüsusi qaydada həyata keçirilməlidir. Bunun saxlanması xüsusi yer olmalıdır. Həmin yerin e, ventilyasiyası olmalıdır. E, e, Qəfəslik düzəldilməlidir onun üçün. E, bu yerdə e, qaz balonunun e, boş və dolu olması haqqında məlumat e, lövhəsi olmalıdır aldı. Yəni qaz borununun saxladığı yer qapıdan 1 metr yağın məsafədə olmalıdır. İstilik, elektrik avadanlıyından 5 metr azı məsafədə olmalıdır. Yəni bunun saxlanması, istifadəsi üçün xüsusi qaydalar var. Düzdür, hazırda əsas məsələlərdən biri də bu qaydalara necə əməl olunmasıdır. Nəzərə alsaq ki, bu formada fəaliyyət göstərən ictimai yaşayış obyektlərinin sayı həddindən artıq çoxdur. Deməli, nəzarət də güclü olmalıdır köhnə 5 mərtəbə, 9 mərtəbəli binaların birinci mərtəbələri e, ziqzəmləri demək olar ki, belə deyək kafe, dönerxana, restoran, e, yəni e, bağla, kafe, e, yəni bu cür belə deyək ictimai yaşama məsələləri təşkil edir ki, bunların da demək olar ki, əksəriyyətində qaz balonlarından istifadə olunur. Yəni bu gün biz gedib onların sənədlərinə baxsaq, təbii ki, sənədlərində hər şey qaydasında olacaq. Ancaq realda isə bu qaz balonları var. Nə qədər ki, bu cür belə deyək ziqzəmlərdə ictimai yaşama məsələlərində qaz balonları var, o qədər də təhlükənin olm deməyidi. Ekspert onu da dedi ki, kommersiya obyektlərində ya bir dəfəlik qazın istənilən növündən istifadəsinə qadağa qoyulmalı, ya da ki, təbii qaza icazə verib ən müasir avadanlıqlar quraşdırılmalıdır. Başqa sözlə desək, qaz sızıntısını xəbər verən və bu zaman qazu avtomatik söndürən detektor cihazlar quraşdırılmalıdır. MÜZİK